Hesab edirəm ki, səfirliklərimizin sayını artırmalıyıq. Həmçinin vacib ölkələrlə əlaqələrimizi daha da genişləndirməliyik. Bunu Parlamentin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seyidov 4 komitənin birgə keçirdiyi iclasda bildirdi. Mən artıq ölkələri sadalamaq istəmirəm. Hesab edirəm ki, bu istiqamətdə millət vəkilləri öz fikirlərini bildirər. Ancaq hər bir halda vaxt gəlib çatıb ki, biz səfirliklərin də açılmasından bağlı yenidən siyahıya bir baxaq. Hansı ölkələrdə bizim səfirliklərimizin açılması məqsədə müvafiqdir, zəruriyyət təşkil edir və bu istiqamətdə hansı addımlar atılmalıdır. Bununla yanaşı hesab edirəm ki, biz cənab prezidentin həmən də o cümlədən Səmərkənddə qeyd etdiyi və bir bizim üçün beynəlxalq səviyyədə fəaliyyət planı kimi nida işarəsindən qeyd etdiyi məsələyə də xüsusi diqqət yetirməliyik. Azərbaycanlıların Türk dünyasından başqa bir ölkələrdə yaşayan Azərbaycanlıların hüquqlarının müdafiəsi. Orada konkret qeyd etdi, 40 milyon Azərbaycanlıların bugün hüquqsuz, dilsiz, təhsilsiz yaşamaları diqqətimizdən çəkilməməlidir. Bu nəyə dəlalət edir? Ki, beynəlxalq səviyyədə biz bu məsələni qaldırmalıyıq. Bu istiqamətdə fəaliyyət göstərməliyik. Bu isə beynəlxalq səviyyədə növbəti vəsaitlər tələb edir, növbəti tədbirlər tələb edir, növbəti işlər tələb edir. Çıxış edən digər deputatlar da xarici ölkələrdə fəaliyyət göstərən səfirliklərin sayının artırılmasını təklif etməli yanaşı, gələcəkdə İsraildə səfirliyimizin açılmasının vacibliyinə vurğuladılar. Səfirliklərin bildiyimiz qədərilə əvvəllə birinci səfirliklərimiz ya bağlandı, ya müəyyən mənada orada ixtisarlar oldu. Mənə belə gəlir ki, həm onların yenidən açılması və həm də bizim üçün strateji olan ölkələrdə yeni səfirliklərin açılması təklifi hesab edirəm çox aktualdır, bu dəstəklənməlidir. Ciddi önəm kəsb edilən səfirliklərimizdə ştatları artırmağa ehtiyac var. Ki, o ştatların artırılması da təbii olaraq onların fəaliyyətinə də geniş imkanlar verə bilər. Səfirlərin yenidən açılması da mənə belə gəlir ki, hörmətli Sami müəllim, 2023-cü ildə daha aktual olacaqdır. Məncə, xüsus olaraq biz İsrail səfirliyinin açılmasına dəfələrlə Milli Məclisdə qaldırmışıq. Mən bir daha onun üzərində dayanaraq düşünürəm ki, bu son dərəcə aktualdır, vacibdir. Yəni, gələcəkdə bu cür sarışlara cavab vermək üçün maliyyə vəsaitlərinin ayrılmasına ciddi ehtiyac var. Sahədə, Orta Şərqdə işləri gücləndirməlidir. Fəzəli müəllimin dediyi İsraildə səfirlik mütləq açılmalıdır. Çünki biz bu ölkə ilə təhlükəsizlik sahəsində ciddi əməkdaşlıq edirik və çox şaxəli digər sahələrdə də əməkdaşlığımız var. Bunu gücləndirməyə böyük bir ehtiyac var. Qeyd edək ki, 2023-cü ilin dövlət büdcəsi birinci oxunuşda plenar iclasa tövsiyə olundu.